gösterir radyo. Milyonluk olan yerde ritimsizlikler çoxdur. Musiqini anlamaq həddi var da. Düzgün ritimleri vursam, mənə heç kim qulaq açmayacaq. Bunu deyirəm, qulağında sırığı elə az. Çox zaman kütlə üçün ritim vurdum. Niyə görə? Nağara əldən getməsin. Yaxşını qorumaq, bura insanlar da daxildir, adət ənənə də, nizam, intizam da. Heç buna rəhmət eləməsin ki, bu insanlara bu cür yalandan bir sənət nümayiş elətdirib. Görüm, düz düşünürük, eyni düşünürük. Mən bütün dünyanın pis və yaxşı musiqilərinə qulaq asıram. Siz kimin davamçısınız? O boyda Hüzeyir Hacıbəyevdən gəlib hara çıxmışam. Dinləyirsiniz siz də belə musiqiləri? Bəzən ritimlərin özündə o qədər yalanlar var. Necə izah eləyə bilərsiniz mənə onu? Bütün dünya ritimində saat belə bunun üzərində quruldu. Doğrudan da bu ölkəmizin negativini falan kənara atdınız. Əli göstərmə ayıb olar. Çünki mənim əlimdən də o tərəfə o qədər bu dəqiqə əl mazollu bizim əzizlərimiz var. Arzu edirik ki, ritmimiz necə olsun? Ritmimiz həmişə düz olsun. Göstərir radio. Şənbə günü saat 21:30-da. Real TV'de.